Մո գեսալ մեբիտ մեմ ինդա սախարտոլոս Ադրբայջանում եպս էրոնլու կոնգրեսիս սախելիտ, մի ուլոցըմ սոպլու Ադրբայջանլի եպս սոլիդարուբիս դղեր, ամելից ոզդա թերթմետ դեկեմբերս Ադրբայջանիս լիդերիս Հեյդար Ալիևիս միերիգո դարսե� Ամիտով այս չույն սակարտոլոշում ծխորիպը Ադրբայջան լեպի ու երտեպիտ ամ սոլիդարովիս դղես դա թերմ սոպլիոշի ուելա Ադրբայջան լեպս սոլիդարովաս ուծխադեպտ։ Սոլիդարովաս ուծխադեպտ դղևանդել ակցիած իմ ադամիանի պիս նատեսայովիտ է շուլեմի, ռոմլեմից մոնածելովաս իգեպտին են։ Ակցիազ է, ակցիազ թուկեն կարգատիցիս, որ Ադրբայջանիս 80% սոմեխի սեպարատ իստեմիս մի էր արիս տապգրովիլի, ռատքմանունդա ծինապրեմիս ծավիանտիմ շոբլեմիս սասապլավոս ծանախավան։ Իկ կիկուն են տապատի մրեմուլի, որի սամիտգիս ծինատ Սոմխետից սասամարդուլոս մի էր, իգո գանաչենիլի, գամոտանիլի, էրց մի եսյաջո Ադրբայջանուլի սազոգադովա, մատ չորի սակարտոլիշում ծխորիբի Ադրբայջան լեպիտ, սոլիդարովաս ուծխադևտ, իմ առասամթարովա օրգանիսացի եպս, ռոմ լեպից ամ ծախմեշի ակտի ուրատարիան չամբոլի, իմ ոջախեպս, Մով իտխովտ, սա էրտո շորիսը օրգանիսացի եպս, առասամթարովա օրգանիսացի եպս, Մով իտխովտ, ռոգոց էր սորի Ադրբայջանիս մոգալակի նոմելից տապատի մրեմուլի իղո Կարաբաղշի, ասև է հրվա սակարտոլոս մոգալակի չոն սոլիդարովաս ուծխադեպտ, ամադամիան էպս դա մովիտ խովտ, սասրապոտ կանդավի սպուլեմուլի ունեն, նիս ադամիան էպի էսենի արյան սեպարատիզմիս սխերպլի, դա ամ սխերպլիս ամբավշի ունդա պասուխի ունդա ագոն, սոպլիոս Եվրոսապծոս դա սխա օրգանիսացի եպտան էրթատ, ունդա ագոն, պասուղը իս սեպարատիս տուլի, օրգանիսացի եպտան ումլեմից ասետիք մետովաս չադիան։ Մերհամət գիրի հոչմա տեշկլատի սեդրիյան, իրադե Նəsirova. Bugün məqsədimiz burada bizim Bugün həqiqətən də azadlıq uğrunda canını qurban vermək istəyən xanımlarından biri də mənəm. Mən bura bir Azərbaycan qadını kimi, bir Azərbaycan anası kimi, həmin girovların bir bacısı kimi gəlmişəm. Və qeyri-hökumət təşkilatı olaraq mən istəyirəm ki, həmin qeyri-hökumət təşkilat nümayəndələri, Azərbaycanda yerləşən, bütün dünyada yerləşən bütün qeyri-hökumət təşkilat nümayəndələri mənim kimi bu aksiyaya qoşulsunlar. Artıq mən bu aksiyanı nəinki burada Gürcistanda, demokratik bir ölkədə keçirdiyim kimi, Avropanın digər bölgələrində də bu aksiyanı geniş şəkildə keçirdəcəm. Və bu aksiyada mənə dəstək olan Almanya diaspor nümayəndəliyi və Gürcistan Azərbaycanlıları və Gürcistan Kongres nümayəndələri hər bir şəxslərə ayrı-ayrılıqda öz təşəkkürümü bildirirəm. Çünki bu bizim Azərbaycanlıların birgə dərdidir. Bu bizim bir problemimizdir, eyni problemimizdir. Biz Azərbaycan torpağında necə girov götürülə bilərik? Həqiqətən bizim girovluqda olan Dilqəm Əskərov, Şahbaz Quliyev kimi qardaşlarımız vəhşiliklə
məsələn, öldürülmüş Həsən Həsənov kimi qardaşlarımız üçün ölümə belə hazırıq. Həqiqətən bu addımı atdıqdan mən özümü Azərbaycan xanımı kimi hiss elədim və Azərbaycanın haqlarına uyğun olaraq bu gün mən öz səsimi dünya miqyasında çatdırmaq istəyirəm. Gəlin bir baxaq. Həqiqətən dünya nümayəndələri, Avropa ölkələrində olduğu nümayəndələr hansı bu aksiyaya qoşulub və yaxud da ki, hansı bizlərə dəstəkdir? BMT-nin bir komandası, ATƏT-in Minsk qrupu və Qızıl Xaç cəmiyyətləri. Bunların heç biri bizə dəstək deyil. Gəlin 6 ay öncə nəzər salaq. 6 ay öncə bundan öncə bu problem qoyulub. Bizim həmin girovlarımıza bu qədər işlər kəsilib. Artıq 29 dekabr 2014-cü ildə Dilqəm Əskərova və Şahbaz Quliyevə ömürlük həbs cəzası, 22 il həbs cəzası verilib. Bu 22 illik həbs cəzası, ömürlük həbs cəzası ədalətlidirmi? Xeyr. Bunların hamısı haqsızlıqdır. Erməni terrorizm buna vermək olar. Erməni separatçı adım vermək olar. Onlar bizim illər boyu düşmənimiz olub. Bu düşmənçiliyin nəticəsi budurmu? Bizim öz övladlarımızı Azərbaycan torpağında işğal olmuş, bizim işğal etdiyi torpaqlarımız içərisində bu nümayəndələrimizi girov götürsünlər. Biz buna dözə bilmərik. Biz haqqın səsi ilə bütün dünyaya səsimizi qaldırırıq. Və biz deyirik ki, bizim azərbaycanlılarımız bizim səsimizə səs versin. Necə ki, bugün Gürcüstan azərbaycanlıları bizə həmrəy oldu, bizə səs verdi. Biz öz azərbaycanlılarımızı bütünlüklə öz ətrafımızda görmək istəyirik. Və biz bu qurumlar həqiqətən müəyyən qurumlara öz etirazımızı bildiririk ki, nəyə görə bizim girovlarımız belə bir əzab, əziyyət, acınacaqlı şəkildə erməni separatçılarının əlində qalıb. Bu düzgün deyil. Mən bunun üçün çox, həqiqətən çox onlara verilən zülümlərə çox pis oldum və adlarını sadaladığım nümayəndələrlə birlikdə etiraz aksiyası üçün bəyanat verdim. Həmin bəyanatda biz bildiririk ki, biz bu problemin sülh və danışıq yolu ilə həll olunmasında öz möhtərəm prezidentimiz İlham Əliyev cənablarına çox minnətdarıq ki, o bizə dəstək olacaq, həmin şəxslərin necə öz ailələrinə qaytarılmasında dəstək olacaq. Bunun üçün çox təşəkkür edirik biz prezidentimizdə. Amma buna baxmayaraq, biz istəyirik ki, beynəlxalq qurumlar vasitəsilə dövlətin bu etirazını, bir sıravi xalqın etirazını bütün dünya çatdırsınlar. Bunun üçün də dünya ictimaiyyətinə girovluqda əzab əziyyətlə saxlanılan girovlarımız üçün, onların azad edilməsi üçün yardım etmələrini tələb edirik. Bizim Gürcüstan Respublikasının Tiflis şəhərinə gəlmədə məqsədimiz odur ki, bizim əsirlərimizi Kəlbəcərdə öz ana torpaqlarımızda əsir düşmüş Dilqəm Əskərova və Şahbaz müəllimin əsirliyi haqqında biz onların azadlığı uğrunda stat komandası vermişik və bunların azadlığı haqqında biz ona görə gəldik Gürcüstan və biz birinci stat komandamız Gürcüstanda olan Ermənistanın səfirliyi qarşısından oldu. Biz onu həyata keçirdik və orada öz qətnamələrimizi verdik azadlığı haqqında. Yəni, biz onu dünya xalqlarına və Gürcüstan xalqına çatdırmaq istəyirdik ki, yəni, biz öz ana torpaqlarımızda Kəlbəcərdə doğulub böyüyə çatmış Dilqəm Əskərov öz ana baba qəbristanlığı, öz məzarlarını ziyarət etmək gedərkən orada erməni separatçıları tərəfindən əsir götürülmüş, digər bizim bir vətəndaşımız vəhşicəsinə öldürülmüşdür. Həsən Həsənov da isə vəhşicəsinə öldürülmüşdür. İndi 6 ay bundan əvvəl olan bu hadisədir. Dünən də 29-da dekabrda Erməni Qondarma Məhkəməsi ilə Xan kəndində bunlara ömürlük, Dilqəm Əskərova ömürlük, Şahbaz Quliyevə isə 22 il ömür cəzası verdilər, həbs cəzası verdilər. Biz bunu priznavat eləmək istəmirik, bizim öz ana torpaqlarımızdır. Siz adi bir olaraq görə bilərsiniz mənim yaxamda Şahbaz Əskərovun, adi bir vətəndaşımız Dilqəm Əskərovla və burada onların həbsi, Dilqəm Əskərovun həbs olan günüsü teröristlər tərəfindən, erməni separatçılar tərəfindən olan şəkilə baxın və burada həbsdə olduğu müddətə görün nə günü vəhşicəsinə, nə günə salmışlar, nə cür işgəncələr verirlər. Bu heç bir qanunda yoxdur və qanuna zidd olan bir işlər görürlər erməni teröristləri bizim ana torpağımızda.
ana vətənimizdə, bizim işğal olunmuş torpaqlarımızda bizim öz vətəndaşlarımızı girov götürürlər və bunlar o qədər bunu onlara demək olar ki, yəni bir tək bu əsirlərimiz deyil, ondan çox gözəl, ondan da çox böyük çoxlu əsirlərimiz orada var. Kəlbəcərdə, Zod kəndində bu dəqiq hal-hazırda və onlar çox uşaq ölümüdürlər. Bizim Xocalıda çoxlu uşaqlarımızı, həmlə qadınlarımızı öldürdülər və qocalarımızı öldürdülər, işgəncə verdilər. Bizim müraciətimiz və tələbimiz odur ki, Beynəlxalq Qırmızı Xaç Çərpəsinə, BMT-nin nümayəndələrinə, Gürcüstanda baş ofisinə, bütün dünya xalqlarına, bütün insan haqq məhkəməsinə, Strasburqda bütün insan haqqları məhkəməsinə, bütün dünyalara ki, yəni kömək eləsinlər bizə və bizim səsimizi eşitsinlər ki, bizim ana torpağımızda, ana torpağımız olan Qarabağda, Kəlbəcərdə erməni separatistlər tərəfindən işğal olunub və orada da bizim vətəndaşlarımız əsir götürülür və bu vətəndaşlarımız üçün, azadlığı üçün kömək eləsinlər və bu onları tezliklə, tez bir müddətdə, qısa bir müddətdə azadlığa buraxsınlar. Manasyarov Kürdoğlu, Dilqamoğlu, Gürcüstan Respublikasına gəlişimizin əsas səbəbi odur ki, biz burada Gürcüstan xalqına, nəzərinə, fikirlərinə, Gürcüstan xalqına və azərbaycanlılara çatdıraq ki, bu 6 ay bundan öncə mənim atam, Əsgərov Dilqəm Qardaşxan oğlu, Şahbaz Qulev və Həsən Həsənov getmişdilər Kəlbəcərə öz doğmalarını qəbrini ziyarət edərkən erməni işğalçılar, separatçılar tərəfindən əsir və girov götürülübdülər. Və 6 ay ərzində bunlara girov götürülərkən Həsən Həsənovu vəhşicəsinə işgəncələr verilərək orada qətlə yetirilib. Həsən Həsənov nəşə Azərbaycana qaytarılıb, atam Dilqəm Əsgərov, Şahbaz Qulayev hələ isə oradadır və onlara bu 6 ay ərzində vəhşicəsinə işgəncələr veriblər ermənilər. Ondan əlavə oktyabrın 27-sində bunlara qondarma məhkəmə çıxardıblar. Və bu qondarma məhkəmə oktyabr ayının 27-sindən başlayıb, düz dekabr ayının dünənə kimi, 29-una kimi və dünənki hökmdə atam Əsgərov Dilqəmə ömürlük həbs cəzası, Şahbaz Quliyevə 22 il həbs cəzası veriblər. Mən buradan çox mətəl qaldım və burada da bütün Gürcüstan Respublikasına, dünya nəzərinə çatdırmaq istəyirəm ki, Kəlbəcər bizim doğma torpaqlarımız 22 il, 23 ildir işğal altındadır. Erməni separatçılar tərəfindən işğal olunubdur. Necə yəni BMT-nin qəbul elədiyi BMT-nin qəbul elədiyi qətnamədə və ondan əlavə 2010-cu ildə Ermənistan prezidenti, Azərbaycan bizim cənab prezidentimiz orada sənəd imzalanıb ki, əsir və girovlarımız geri qaytarılmaq haqda. İndi mənim atamı öz vətənimdə girov götürüblər və ömürlük həbs cəzası verirlər. Mən bu haqda mən istəyirəm Gürcüstan, bütün Gürcüstan xalqına, bütün dünyadan mən kömək istəyirəm ki, mənim kömək eləsinlər ki, mənim atam geri qayıtsın. Buradan üzümü tuturam xarici təşkilatlara, Qızıl Aparaxat Cəmiyyətidir, BMT-nin insan hüquqları üzrə mərkəzi, BMT-nin şikancələr üzrə nümayəndəliyidir, ATƏT-in minis qrupunun həmsədirləridir və bundan əlavə nə qədər xarici təşkilatlar var, hamısına mən üzümü tutub nəzərimi, fikirlərimi çatdırmaq istəyirəm ki, nəyə görə bu işlərdə biganə qalırlar, nəyə görə hər zaman olduğu kimi Azərbaycana iki tərəfli standartda saxlayırlar və mən başa düşə bilmirəm, nəyə görə bizlərə kömək eləmirlər xarici təşkilatlar. Mən əsas məqsədimiz odur ki, ATƏT-in minis qrupu, BMT, BMT-nin insan hüquqları üzrə, BMT-nin işgəncələr üzrə və Qızıl Aypara xas cəmiyyətdə bu işlərə biganə qalmasınlar, bizə kömək eləsinlər, addım atağın, onları azad eləyin.